deyir, devlet gör necə də baxımsızdırsa da, qazisinə, veteranına, hərbi qulluqçularına o qədər baxımsızdır rayon yerlərində. Ona görə də bu vəziyyətə düşmüşük. Amin Sadıqov deyir ki, hərbi xidmətini başa vurduqdan bir müddət sonra müddətin artıq hərbi xidmətçi olaraq ordu sıralarına qayıdıb. Postların odun ehtiyatından mükəlləf olan Sadıqovun böyük odun parçasının üzərinə düşməsi səbəbilə onurasızın. Yatağa məhkum olan vətəndaşın bu səbəblə böyrəklərində də problemlər yaranıb. Amin Sadıqov sağlamlığına qovuşmaq arzusundadır. Lakin müraciət etdiyi aidiyyatı qurumlardan cavab ala bilmir. Hal-hazırda yeni dərsinin başlanması səbəbilə iki övladını məktəbə yola salmaq üçün isə maddi imkanı çatmır. Vətəndaş Azərbaycan xalqından kömək istəyir. 2010-cu ildə hərbi xidmətə getdim. 2014-də müddətən artıq xidmət elədim. 2016-cı ildə Gədəbəyrayon en sayılı hərbi hissəsinin bölmələrində xidmət etdiyim zaman yuxarı 2-ci tabor 5-ci bölük posta mən hərbi hissə komandirinin əmrinə əsasən hazırlıq birinin endiriblər aşağı. Məni hazırlıq birinə endirəndən sonra məni təminat bölüyünə verdilər. Və mən orada təminat bölündə postlarımıza, bütün döyüş postlarımıza odun doğramaq bacardığım üçün mənim postların odunlarının təminatını edirdim. Bir günlərim etdiyim müddətdə odun yuvarlandı, onurğam sındırdı və məni həmən zaman vertolyotla Papalingosda hərbi hissə komandirinin və cənab nazirin əmri ilə, məni hərbi hissə komandirinin əmri ilə məni Bakı qostalına gətirdilər vertolyotla. Həmən 6 ay orada əməliyyat aldım. O gündən bu günə mən yeriyə bilmirəm, əl arabasında qalmışam. 2016-cı ildə mən indiyə qədər yataq vəziyyətində qalmışam, əl arabasında qalmışam mən. Yeriyə bilmirəm. Mənim indi hal-hazırda orada rayonda yaşadığım üçün, hərəkətsiz olduğum üçün böyrəklərimdə problem əmələ gəldi. Böyrəklərimdə problem əmələ gəldiyi üçün məni Gədəbəyrayonundan Gəncə şəhərinə göndəriblər balinsiyasına. Gəncə şəhərindən də göndəriblər Bakı şəhərinə. Bakı şəhərində də məni respublikanın balinsiyası götürmədi özü. Ece qostalına göndərdilər. Kreatinim çox olduğu üçün mənə köməklik göstərmək üçün Ece qostalına göndərdilər. Respublikansiyada mən orada dializ olundum. Boğazımdan dializ elədilər. Mən 3 gün 4 dəfə mən dializ almışam. İndi də hal-hazırda boğazımda dializ var. Vəziyyətim çox ağırdır. Özümün yatmaqdan yataq yaralarım var. Oturaq yerlərimdə. Dizlərim açılıb yaralardan, yatmaqdan diz üstə. Qarnımda kateterim var. Boğazımda şlank var. Özüm yeriyə bilmirəm. Yəni çox acınacaqlı vəziyyətdəyim. Onun üçün də məni balinsada 15 gün saxladılar, müalicə elədilər 15 gün. 15 gündən sonra məni oradan təxliyə elədilər. Özüm də ki, belə bir vəziyyətdə məcbur qaldım, ailə uşağı gətirdim mənə baxmaq üçün. Yəni, çox ağır vəziyyətdə olduğum üçün kirəyə gəlmişik burada. Bakı şəhərimiş, qəsəbəsində qalırıq kirəyə. Kirədə qaldığımız müddətdə kirə pulu, müalicə pulu, işıq pulu, qaz pulu, dərmanlarımı, yeməyi, içməyi, uşaqların səhərisi gün məktəb, paltarı, məktəbi. Yəni, bunun hamısını nəzərə almaq lazımdır. Özüm də gücüm çatmır, heç kimim də yoxdur. Təkəm, ona görə xahiş edirəm, bütün imkanlı şəxslərə xahiş edirəm və bütün xalqıma xahiş edirəm ki, mənə, devlətimə xahiş edirəm, mənə kömək eləsinlər. Deputatımıza da müraciət eləmişəm, zəng eləyib hamısına müraciət eləmişəm. Aidiyyatı qurumlara da Səhiyyə Nazirliyinə getmişəm, orada bir axsaqqal məni qəbul eləyibdi, amma ondan bir fayda vermədi, məni yola verdi də, dedi ki, düzələcək, heç nə düzəlmədi. Mən gəlmişəm, indi dözə bilmirəm ağrılardan, nə ailəm dözə bilmir, nə özüm dözə bilmirəm. İndi də qalmışam pis vəziyyətdə, çıxılmaz vəziyyətdə. Sosial Müdafiə Nazirliyinin Gədəbəyrayon rayonunda onun filialları var. Filiallarına biz müraciət elədik, onlar oradan bizə rayondan dedilər ki, sizin pensiya aldığınız üçün sizə malik deyil də, o alının sosial sizə aidiyyət olmayan şeydir. Onurğam sındığı üçün, sinirə toxanıbdır onurğamda. Onun burada müalicəsi olmadığı üçün, Türkiyədə və İsraildə müalicəsi olduğu üçün 30 min manat 2017-ci ildə mən Sumqayıt Ömər klinikasına getmişik orada. Mənə deyiblər 30 min manat verin, müqavilənə mən sizi aparıram,
Başı şey Türkiyəyə əməliyyat edirəm müqavilələ 6 aya. Mənim imkanım olmadığı üçün onu edə bilməmişəm. İndi də o yüzden bu yüzə bütün qıçalarım da yığılıbdı, damarları, bütün də olan vəziyyətim pis olub mən. Yəni baxımsız olmuşam. Devlet yani bir canı olubdu mənə. Devlet tərəfindən baxılmamışam. İcra hakimiyyətinə dəfələrlə müraciət eləmişəm. Mənə heç köməkdarlıq heç nə eləməyibdi. Yəni heç bir qurum kömək eləməyibdi. Mən Bakı şəhərindən belə bütün hər bir yerə müraciət eləmişəm yazılı yazılı şəkildə. Cənab prezidentə dəfələrlə mən telegrama vurmuşam. Gəncə şəhərinə gəlib Gədəbəydən Gəncə şəhərinə gəlib taksi tutub da 50-100 manat tutub da gəlib vurmuşam. Ona da gəlməyibcə. Mehriban xanıma da telegram olmuşam. Ona da cavab gəlməyibdi. Heç birinə yəni cənab nazirimizə də Sahil Babayevə hamısına yəni bu xahiş edirəm bu şeyləri nəzərə alasınız ki, yəni mən də Azərbaycan bir vətəndaşıyam, mən də bu xalqın evladıyam, mən də cavanam, mən də istəyirəm hər kəs kimi qalxım ayağa, ailənin uşağının içərisində olum, mən də ağır təminatımı özüm ödəyim. O vəziyyətə gəlib mən düşmüşəm, boğazım dializə düşmüşəm. Görün, yəni baxımsız şəkildə, baxımsız devlet gör necə də baxımsızdırsa da, qazisinə, veteranına, hərbi qulluqçularına o qədər baxımsızdır rayon yerlərində. Ona görə də bu vəziyyətə düşmüşük. Məktəb vaxtıdır, təhsil vaxtıdır. 2 dənə az yaşlı uşaqlarım var. Onların burada dərsliyinə görə istəyirəm dərsliyi üçün, məktəbə getmək üçün köməklik göstərilsin. Onlar yəni, təhsildən yayınmasın. Onların təhsilə, məktəbə getməyinə köməklik lazımdır, köməklik göstərilsin. Sizdən xahiş edirəm. Mənim o gücüm yoxdur, heç ara gedə bilmirəm, yeriyə bilmirəm. Xahiş edirəm. Uşaqlarımın təhsilinlə bağlı köməkdarlıq göstərilsin, qoyu burada dərsini davam eləsin. Biri 4-cü sinifə gedəcək, biri 2-ci sinifə gedəcəkdir. Millətimə, xalqıma, devlətimə bu barədə mənim sözümü köməkliyi eləsinlər, mənə dəstək olsunlar. Mən çox çıxılmaz vəziyyətdə qalıram, danışa bilmirəm, həyəcan keçirirəm. Ağrılar o qədər çoxdur ki, məndə.